Bakıda polis rəisi özünü güllələyərək öldürüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin rəisi Rahib Mirzəyev bugün səhər saatlarında xidmət otağında tabel silahından istifadə etməklə intihar edib. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, Rahib Mirzəyev Daxili İşlər Nazirliyinin Daxili Tədqiqatlar İdarəsinin rəisi, polis general mayoru Sahib Mirzəyevin qardaşıdır.